Hazırda biz Kaşalata kafedeyik və yanımda Birgə və Sağlam İctimai Birliyinin psixoloqu, eyni zamanda ABA mütəxəssisi Sevinç Məmmədkərimova var. Salam Sevinç. Salam. Necəsən? Yaxşıyam, sağ olasın. Necəsən? Çox sağ olun. İstəyirik biraz autizm haqqında bizə məlumat verəsən və ətraflı bilməyənlər də yeni məlumatlar əldə etsinlər. Öncə ilə sualımız budur ki, autizm nədir? Autizm erkən yaş dövründə başlayan sosial münasibətlər və ünsiyyət sferasında bir sıra problemlərin olması ilə özünü göstərən psixonevroloji inkişaf pozuntusudur. Autizm bütün həyat boyu davam edir. Əsas lazım olan ilkin müdaxilənin çox erkən yaş dövründə olmasıdır. Təəssüflər olsun ki, bəzən ya diaqnozun geç qoyulması səbəbindən, ya ailələrin müəyyən qədər bu sahədə daha az bilgili olması səbəbindən dolayı gec müraciət edirlər. Məhz buna görə də təlim gec başlanır. Daha erkən yaşda daha yaxşı nəticə əldə etmək mümkün olardısa, gec başlandığı üçün biraz daha gecikir uşağın, yəni təlim prosesi. Autizmin əsas əlamətləri adına və səsə reaksiya vermədə çətinlik və yaxud da ki, adına və səsə reaksiyanın olmaması, eyni zamanda məhdud göz kontaktı, bundan başqa sosial sferada məhdud davranışlar, sosial bacarıqların daha məhdud olması, eyni zamanda uşaqlarımızın fırlanan əşyalara marağı olur. Onlar əşyaları funksiyasına uyğun deyil də daha fərqli şəkildə istifadə edə bilirlər. Bundan başqa nitq ləngiməsi, nitqdə geriləmə kimi problemlər özünü göstərir və ən əsas bir sıra stereotipik davranış problemləri özünü göstərir. Bəs autizmli övladı olan ailələrin qarşılaşdığı problemlər əsasən nələr olur? Necə müraciət edirlər sizə? Əsasən, ailələrin sosial təcrid, stigmatizasiya kimi problemləri olur. Bundan başqa təhsil və maddi cəhətdən çətinliklərlə qarşılaşırlar. Autizmli övladı olan bir ailə, məsələn, götürək uşaq artıq erkən yaş dövründədir, 3 yaşı var məsələn, bağçaya getməlidir, bəlli bir dönəm sonra məktəbə getməlidir. Amma bu kimi hallarda bir sıra problemlər yaranır. Çünki onların inkişafı müəyyən qədər fərqli olduğundan dolayı digər tipli uşaqlar arasında seçilirlər və bir çox hallarda, məsələn, bir bağça müəlliməsi uşağın fərqli olduğunu, onun çox xüsusi qayğıya ehtiyac olduğunu bildirir. Bəzi hallarda hətta yəni qəbul etmirlər bağçaya. Və yaxud da ki, bəzi bağçalar var ki, onlar kölgə müəllimi ilə bərabər yəni qəbul edirlər. Bundan başqa məktəb dönəmində uşaqlar məktəb proqramına uyğun, yəni proqramı izləyə bilmirlər. Bu səbəbdən dolayı yəni məktəbə də davam edə bilmirlər və yaxud da ki, çox məhdud şəkildə bir neçə il davam edib, sonra artıq çıxmaq məcburiyyətində qalırlar. Bəs ailələrə burada nə kimi məsləhətlər verə bilərik? Ümumiyyətcə necə davranmalıdırlar? Çünki çox vaxt olur ki, ailələr evə qapanırlar və uşaqlar sosial həyatdan da təcrid olurlar. Bunlarla bağlı nə demək istəyirsiniz? Öz təcrübələrinizi bölürsəz, sevinərik. Ailələr ümumiyyətlə, əgər diaqnoz aldılarsa ki, uşaqda autizm spektr pozuntusu var, mütləq şəkildə gecikdirmədən təlimə başlamaq lazımdır. Psixopedagoji təlim autizm sindromlu uşaqların həyatında, yəni elmi təsdiqi tapmış yeganə təlim metodudur. Yəni aydın məsələdir, bütün həyat boyu davam etdiyinə görə burada hər hansısa bir təbii yanaşı dərman müalicəsi də gedə bilər, müəyyən bir davranışların azaldılması üçün və ya yuxu problemlərinin həlli üçün. Lakin əsas həll yolu kimi təlim prosesi götürülür. Mütləq şəkildə təlimə başlamaq lazımdır. Bəzən ailələr bu vəziyyətə görə müəyyən qədər utanırlar və yaxud da ki, çəkinirlər, sosial mühitdən təcrid olurlar. Lakin onlar uşaqlarının maksimum sosiallaşması üçün cəhd etməlidirlər. Aydın məsələdə uşaqlarımız sosiallaşma problemi olur və onların cəmiyyətə inteqrasiya olunması üçün mütləq şəkildə yəni buna daha çox önəm vermək lazımdır. Bununla yanaşı ailələr təlim prosesindən maksimum xəbərdar olmaları lazımdır. Yəni təlim prosesinə necə deyim, bərabər bir şəkildə psixoloqlar məsləhətləşərək onlar özləri də evdə bəzi çalışmalar edə bilərlər. Bu şəkildə olduqda, yəni kompleks iş getdikdə daha yüksək nəticələr əldə etmək mümkündür. Təşəkkür edirik Sevinç. Çox sağ ol. İşində də, fəaliyyətlərində də uğurlar arzu edirik. Çox sağ olun. Xoş oldu sizinlə söhbət.